Şəkidə keçirilən ənənəvi İpək Yolu Beynəlxalq Musiqi Festivalına gələn Axşam Səfasının möhtəşəm konserti olub. TRT kanalının sevilən proqramlarından biri olan Axşam Səfası kollektivi Şəki tamaşaçıları üçün Türk sənət musiqisi və Azərbaycan xalq mahnılarını səsləndiriblər. Anşlaqla keçən konserti izləyənlər sırasında Türkiyə Səfirliyinin Mədəniyyət və Tanıtım müşaviri Seyid Ahmet Arslan, Türkiyənin Konya vilayətinin bələdiyyə başçısı Sərdar Kabakçı, Şəki şəhər icra başçısı Elxan Usubov, TRT-nin Azərbaycan təmsilçisi Yüksəl Dəyərcan və digər tanınmış siyasət və sənət adamları iştirak ediblər. Bu tür organizasyonlar bizlerin arasındaki dostluğu, ünsiyeti, kardeşliği geliştiren, katkı sağlayan organizasyonlar. Azerbaycan'ın musikisiyle Azerbaycan'ın ruhunu, Azerbaycan'ın üreğini, Azerbaycan'ın düşünce tarzını dünyaya tanıtmak büyük bir siyasettir. Büyük bir medeni siyasettir. Büyük bir medeniyet siyasettir. Axşam Səfası kollektivinin konserti çərçivəsində Azərbaycanın xalq artisti Mələk xanım Əyyubova və müğənnilər Lalə və Nurkan Üçlüyü də öz ifalarını nümayiş etdiriblər. Ülviyə Sənqızı, Sənət Xəbər.